Dünəndən başlayan qeyri-sabit hava şəraiti, normadan artıq yağıntılar səbəbindən gələn sel Şəkinin 1010 sakini yaşayan Cunud kəndində fəsadlar törədib. Belə ki, dərələrdən gələn yağış suları kəndi rayonla birləşdirən yolu yuyaraq yararsız hala salıb və bu zaman hərəkətdə olan kənd sakini Royal Nadirova məxsus VAZ-2106 markalı avtomobili də özü ilə aparıb. Avtomobilə ciddi ziyan dəysə də xoşbəxtlikdən insan təlafatı olmayıb. Kəndə keçdi qaydanda sel çox idi. Girdim suya, su maşını su buradmış. Şəki rayonunun rəhbər şəxsləri hadisə yerində olublar. Vəziyyət nəzarətə götürülüb. Avtomobil sudan çıxarılıb. Kəndin elektrik təminatı bərpa olunub, mağazalar və digər vacib obyektlər işlək vəziyyətə gətirilib. Sel səbəbindən evinə qayıda bilməyən sakinlər xüsusi texnikaların köməyi ilə qarşı tərəfə keçiriliblər. Dəymiş ziyanı sabahdan etibarən bizim Fövqəladə Komissiyanın üzvləri araşdıracaqlar. İlkin olaraq burada bilirsiniz ki, bu zonada həm baramaya da baxırlar. İlkin olaraq belə də artıq faktlar var ki, bir hissə dəymiş ziyan olub və əgər hansısa da bir hadisə, ciddi hadisə baş verərsə də biz bütün qüvvələrimizi səfərbər eləməyə hazırıq. Qeyd edək ki, rayonda qeyri-sabit hava şəraiti davam edir. Pərvanə Mustafayeva, Məmməd Məmmədov, Toğrul Əliyev, Şəki.